Salam hər vaxtınız xeyir hörmətli müəllimlər. E, bu gün mən yenə sizə Əlli azovun kitabından qalıqlı bölmə dərsinə də olan testləri izahım verəcəm. Ötən videomuzda 16-cı sualda qalmışdıq. 17-ci sualdan başlayıq. Ədədi 51-ə böldükdə alınma bilən mümkün qalıqların cəmi neçədir? Baxaq ə, izahına. E, bizim bu ədədimiz olsun A. Bu ədədi 51-ə bölmək, yəni A bölü 51 şəklində yazırıq. Burada bizim qalıqlarımız görə əvvəlcə neçə ola bilər? Bizim qalıqlarımız ə, ən kiçiyi 1-dir, ən böyük qalıq da 50 olacaq. Çünki ən böyük qalıq bölənimiz 51-dir, böləndən 1 vahid kiçikdir. Qalıqların cəmini tapmaq soruşur bizdən. Bu qalıqların cəmi nə olacaq? Yəni 1-dən 50-yə kimi olan ədədlərin cəmini soruşur bizdən. O deməkdir. Deməli, bizim düsturumuz necə idi? Birinci ədəd üzərinə gələnsin, sonuncudur. Bölünsün 2, vurulsun bax bu aralıqda olan ədədlərin sayı. Birinci ədədimiz 1-dir, sonuncu ədədimiz 50-dir. Böldük 2-yə vurduq. Bax bu aralıqda olan ədədlərin sayı nə? Birinci ədədimiz 1d üzirəna gəldik 50. Bölüdük 2-yə vurduq. 50 dənə də burada ədəd var. 1-dən 50-yə kimi. Elədir 51 bölə 2 vurulsun 50-nə də 2 ixtisar gedir burada. 51 / 2 = 25. Alınır 1275. Düzgün cavabımız 17-ci sual D variantı. 18-ci sualımız ədədi 10-a böldükdə natamam qismət 11 qalığı isə mümkün qalıqların ən böyüyüdür. Bu ədəd rəqəmləri müxtəlif olan ən kiçik üç rəqəmli tək ədəddən nə qədər çoxdur? E, yazaq. A bölək 10 bərabərdir 11, qalıq bilmirik neçədir. Qalıq deyir ki, ən böyük qalıqdır. Ən böyük qalıqdsa, bizim bölənimizdən bir vahid kiçik olacaq. Bölənimiz onda ən böyük qalığını 9 olacaq. Onda bizim e, misalımız bu şəkildə olacaq. A bölək 10 bərabərdir 11, qalıq 9. Burada e, bizim bölənliyimizi tapmaq olar. A bərabərdir 11 vurax 10, yəni natamın qiymətinə bölən hasilin üzərinə qalıq əlavə edirik. 11 vurduqda 110 üzərinə gəldik, e, 9-u 119. Deyək, indi bu ədəd rəqəmləri müxtəlif olan ən kiçik üç rəqəmli tək ədəddən nə qədər böyükdür? Ən kiçik üç rəqəmli tək ədədimiz e, rəqəmləri müxtəlif 103-dür. İndi 119-dan da 103 çıxırıq, qalır 16. 18-ci sualımızın cavabı C variantıdır. 19-cu sualımız belə bir ədəd verib bizə ABC 00 ABC 8 bölək ABC. Baxaq. ABC 00 ABC 8. <coughs> Bunu ABC-yə bölsək burdan ABC 3 dənə rəqəmlərdən olduğu üçün ilk üç rəqəmi götürürük. ABC-ni ABC-yə bölü düşdü 1 dəfə. Yazdıq, qaldıq qalıq 0. ABC-dən sonra 2 dənə rəqəm gəlir 0. Bu 2 dənə sıfırı olduğu kimi gətirdik, qoyduq birə 1-in yanına. <coughs> sonra e, növbəti yenə 3 dənə ABC-ni gətiririk bölüyü ABC-yə. ABC-ni 3 dənə rəqəmli olduğu üçün biz e, natamam qismətə 2 dənə 0 yazmalıyıq. Qayda belədir ki, əgər 2 nənə rəqəm gətiririksə, bura natamam qismətə 1 dənə 0 yazılır. 3 dənə rəqəm gətiririksə, natamam qismətə 2 dənə 0 sıfır yazılır. 0-dan sonra da ABC-ni ABC-yə böldük, yazdık 1-i. Sonraki yerdə qaldı bizim rəqəmimiz bir dənə 8. 8 ABC-yə bölünmür. Ona görə 8n əvəzinə bura yatırırıq natamam qismətə 0. 8-də qalıq kimi qaldı burada. Deməli bizim natamam qismətimiz alındı. 1 milyon 10, qalığımız da alındı 8. İndi bunların cəmini tapmaq lazımdır natamam qismətlə qalığın. Bunu da eləyir 1 milyon 18. Düzgün cavabımıza baxaq. 1 milyon 18 A variantı. 20-ci sualımız 10-dan 50-yə kimi 6-ya bölündükdə qalıqda və qismətdə eyni ədəd alınan bütün ədədlərin cəmini 21-ə bölsək qalıq neçə alınar? Eee 10-dan 50-yə qədər deyir ki, 6-ya bölündükdə natamam qisməti və qalığı eyni olan ədədlər hansılardır? 6-ya bölünməkdirsə, bizim qalıqlarımız neçə ola bilər? 1, 2, 3, 4, 5. İndi e, bizim ədədimiz olsun A ədədi bilmir hansı ədəddir. Bu ədəd bölək 6-ya bərabərdir. Həm qalıqda 1 alınsın, həm natığım qismətdə 1 alınsın. Növbəti dəfə həm qalıqda 2 alınsın, həm natığım qismətdə 2 alınsın. Növbəti dəfə həm qalıqda 3, natığım qismətdə 3, sonra natığım qismətdə 4, qalıqda 4, sonra natığım qismətdə 5, qalıqda 5. İndi bu şərtlərə uyğun olan ədədləri tapaq. Görək bunlardan hansı 10-la 50-nin arasında yerləşir? 1-ci də a/6 = 1 qalıq 1 elir 7. 7 10-dan 50-nin arasında yerləşmir. Amma digər ədədlərə baxın. 14, 21, 28, 35 hesablayıb tapdıq. Bax bu ədədlərin hamısı 10-dan 50-nin arasında yerləşən ədədlərdir. İndi bu qalıqların cəmini tapaq. 14, 21, 28, 35 cəmlədik. E, Elədi 98. Bax bu 98-i də bir 21-ə bölsək, yəni bu qalıqların cəmini e, Daha doğrusu, qalıqda və natamam qismətdə eyni ədəd alınan. Bax bu ədədlərin cəmini 21-ə bölsək, qalıqda neçə alınardı? 98-i böldük 21-ə elədik, e, bu 4, bu da lazım deyil. Bizə qalığı soruşurdu, qalıq elədik 14. Düzgün cavabımıza baxın, 20-ci sualımız qalıq 14, C variantı. Keçər növbəti sualımıza, 21-ci sualımız. 10-dan 40-a kimi 3-ə bölündükdə qalıqda və qismətdə eynilərlə alınan bütün ədədlərin cəmini 21-ə bölsək, neçə alınar? Baxaq. 10-dan 40-a qədər 3-ə bölünlükdə qalıqda və natamam qismətdə eyni ədəd alınan hansı rəqəmlərdir? 3-ə bölmədən söhbət gedirsə, deməli bizim qalıqlarımız nə ola bilər? 1 və 2. Deməli, yenə bayaqki kimi bizim bilmirik ədədimiz hansıdır? O olsun A ədədi. Bölək 3-ə. 3-ə bölməkdən söhbət gedir. Bərabər olsun. Qalıq əvvəlcə 1 götürək. Qalıq 1-dirsə, natamam qismətdə 1-dir. Çünki deyə qalıq və natamam qisməti eyni olan ədəd. Sonra A-nı bölək 3-ə bərabər olsun. Həm natamam qismən, həm qalıq 2. Bu zaman 1-ci də alınır. E, bax burada a bərabər olacaq 4, 2-ci də olacaq 8. İndi baxaq, görək bu 4 nə 8 ədədi görürsüz, 10-la 40-ın arasında heç biri yerləşmir. Deməli mümkün deyil. Burada qalıqların cəmini tapmaq mümkün deyil. 21-ci sualın cavabı D variantı. 22-ci sualımız 20-dən 70-ə kimi 5-ə bölündükdə qalıqdı və e, qismət də eyni ədəd olan bütün ədədlərin cəmi neçədir? Baxın 20-dən 72, 70 70-ə kimi 5-ə bölünlükdə, qalıqda və qismətdə eynidəd alınsın. E, 5-ə bölməkdən söhbət gedirsə, bizim qalıqlarımız nəçə ola bilər? 1, 2, 3 və 4. İndi yenə eyni bayaqki kimi, bizim ədədimizi bilmirik, onu bölürük əvvəlcə 5-ə. Bərabər olur. Qalıq 1, natamam qismət 1, çünki bir-birinə bərabərdir. İkinci dəfə a-nı böldük 5-ə bərabər oldu. Həm qalıq, həm natamam qismət 2. Sonra a-nı böldük 5-ə bərabər oldu. Həm natamam qismət 3, həm qalıq 3. Sonra a-nı 5-ə böldük, bərabər oldu 4. Həm qalıq 4, həm natamam qismət 4. İndi baxaq, bu ədədləri tapaq. Birincidə alınırdı a-nı a olacaq 6, ikincidə olacaq 12, sonra 18, sonra 24. Görürsüz, 6, 12, 18, bax bunların heç biri 20-dən 70-ə kimi olan ədədlərin içərisində yoxdur. Bir dənə yerdə bax bu 24 ədədi var. Deməli, cavabımız olacaq elə 24 özü. Düzgün cavab C variantı. 23-cü sualımız 10-dan 50-yə kimi 7-yə bölündükdə qalıqda və qismətdə eyni ədəd alınan bütün ədədlərin cəmini 20-yə bölsək neçə alınar? Deməli baxaq, 10-dan 50-yə kimi 7-yə bölündükdə qalıqda və natamam qismətdə eyni ədəd alınan. 7-yə bölməkdən söhbət gedirsə, bizim qalıqlarımız neçə ala bilər? 1, 2, 3, 4, 5 və 6. Maksimum 6 ala bilər. Yenə bizim bilmirik ədədimiz hansıdır, ona görə ona A-nın işarə edirik. A-nı əvvəlcə bölə 7-yə bərabər olsun. Qalıq və natamam qismət 1 Sonra qalıq və natamam qismət 2, sonra qalıq və natamam qismət 3, sonra 4, sonra 5 və ənihayət natamam qismətdə və qalıqda 6. İndi bunların hər birində a-nın qiymətlərini tapaq. Birincidə eləyir a -bə = 8. Görürsünüz 8 10-la 50-nin arasında yerləşmir. Deməli bu lazım deyil bizə. Sonra alında 16, 24, 32, 40 və 48. Bax bu ədədlərin hər biri 10-dan 50-yə qədər yerləşən ədədlərin içərisindədir. İndi bax bu ədədlərin cəmini tapaq deyir. Sonra deyir bu tapdığımız bax bu cəmi 20-yə bölsək neçə alınar qalıq? Bax bu cəmi tapdıq elədi 160. Bunu 20-yə bölsək il 8, qalıq alınmır. Deməli qalığımız olmayacaq. 23-cü suala baxın, D variantı, qalıq qalmaz. 24-cü sualımız 8-ə bölündükdə qalıqda və qismətdə eyni ədəd alınan bütün ədədlərin ən böyüyü neçədir? Baxaq indi sualımızın həllinə. Bizim ədədimiz 8-ə bölünürsə, qalıqların ən böyüyü neçə olar? 7. Əmbürkalığımız 7-dir. Əgər məsələn şərtində deyirsə ki, bir ədədi məsələn neçəyə sə böləndə qalıqda və qismətdə ən böyük ədəd alınan hasil ədəddir, o zaman siz qalığa ən böyük götürürsüz. Bir ədədin böyük olması üçün qalığılı bölmətdə qalığın ən böyük olması lazımdır. Qalığın da ən böyük qiyməti bizim bölənimizdən 1 vahid kiçik olmalıdır. Bölənimiz 8 idi, deməli ən böyük qalığımız 7-dir. Onda bizim bu ifadəmiz olacaq belə: a/8 = 7, qalığda 7. Burada a-nı tapsaq nə olacaq? 8 vuracağıq 7-yə üzərinə gələcək qalığı. 8 x 7 = 56 üzərinə 7 gəldik, elədir 63. Düzgün cavabımız 24-cü sual B variantı. 25-ci sual. 11-dən 33-ə kimi 9-a bölündükdə qalığı da və qisməti də eyni ədəd alınan bütün ədədlərin cəmi neçə olar? Baxaq. 11-dən 33-ə kimi 9-a bölündükdə deyir qalığı və nartamam qismət eyni alınsın. 9-a bölməkdə söhbət gedirsə, hansı qalıqlarımız alına bilər bizim? 1, 2, 3, 4, 5, 6, 7 və 8. Deməli, bizim bu ədədimizə bilmirik hansı ədəddir. A ədədi olsun. Bu ədədi bölək 9-a. Alınacaq 1, onda qalıq da 1. Sonra A-dırın 9-a bölündüyü nətapam qisməti və qalıq eynidir. Alınacaq hər ikisində 2. Sonra nətapam qismət və qalıq 3. Sonra nətapam qismət və qalıq 4, 5, 6, 7, ta ki 8-ə qədər bunu davam eləyə bilərəm, amma heç bir mənası yoxdur. Çünki bizim ədəd intervalımız kiçik verilib. Burda 11-dən 33 arasında. İndi bir-bir yoxlənə görə siz heç bunlara ehtiyac qalmayacaq. Ona görə yazmamışam. E, A bölə 9 bərabərdir 1 qalıq 1. Burada eləyir A-nın əvəzinə olacaq 10. 10 görürsüz 11-dən 32-nin intervalına daxil deyil. Deməli bu getdi. Sonra olacaq A bölə 9 bərabərdir 2 qalıq 2. Deməli burada A olacaq 20. 20 bax bu aralığa yerləşir. Sonra növbəti rəqəm A bölə 9 bərabərdir 3 qalıq 3. Növbətə ədədimiz oldu 30. 30 da bu aralığa yerləşir. Növbətə ədədləri yoxsa böləyəcəyik, ona görə ehtiyac yoxdur. Bizə deməli hansı ədədlər alındı? 20 və 30. Plan cəmi soruşurdu bizdən eləyir 50. Düzgün cavabımız B variantı 25-ci sual. 26-cı sualımız 9-a bölündükdə qalıqda və qismətdə eyni ədəd alınan bütün ədədlərin ən böyüyü neçədir? A bölə 9 bizim qalıqlı bölmə məlumumuzdur. Burada ən böyük ədəd hansıdır? Onu soruşur bizdən. Ən böyük ədəd olması üçün bizim qalığımız bayaq dediyim kimi ən böyük qalıq götürməliyik. 9-a bölünməkdən söhbət gedirsə, ən böyük qalığımız nəçə ola bilər? 8 qalıq və qismət hər ikisi 8 isə onda bizim ifadəmiz belə olacaq. A belə 9 = 8 qalıq 8. Burda A neçə olar? 9 * 8, yəni natamam qisməti bir bölənə vururuq, üzərinə gəldik, qalığımızı 8 eliyəcək 80. Düzgün cavabımız elədi 80. 26-cı sual. C variantı. 27-ci sualımız. Ədədi 130-a böldükdə qalıq 91 olur. Bu ədədi 13-ə böldükdə qalıqda neçə alınar? Baxın, bizim bu A ədədi olsun, bilmirik hansı ədəddir. A ədədi götürək. Bu ədədi 130-a bölsək qalıq 91 alınır. Onda bizim e, burada natamam qismət bizə vermədiyi üçün istənilən natamam qisməti götürə bilərik, çünki A-nı tapmaq lazımdır. Məsələn, deyək ki, natamam qisməti ilə 1-dən başlayaq. Olsun 1. Natamam qismət 1dirsə, A/130 = 1, qalıq 91. Onda A burda nəçə olar? 221. Yenə deyirəm, burada natamam qisməti 1, 2, 3, 4, 5 istədiyiniz ədədi qoya bilərsiniz. Mən məsələcə bir qoydum, tapdım ki, bizim bu bölünənimiz 221-dir. İndi bu bölünənimizi 13-ə bölək. Görək nəcisə qal qalınır. Bu ədədi 13-ə böləndə 17 dəfə düşür, qalığımız alınmır. Deməli düzgün cavabımız qalıq alınmaz. 27-ci sualımız qalıq qalmaz, D variantı. 28-ci sualımız 2-yə böldükdə qalığıda 1, 3-ə böldükdə qalığıda 2, 4-ə böldükdə qalığıda 3, 5-ə böldükdə qalığıda 4, 6-ya böldükdə qalığıda 5 alınır. Ən kiçik ədədimiz hansıdır? Fikir verirsiniz, bax burda qalığın sayı böləndən həmişə bir vahid kiçikdir. Ən böyük maksimum qalığı götürüb. 2-yə böləndə bir qalığı alınır. Görürsüz, qalığıların ən böyüyüdür. 3-ə böləndə qalığda 2 alınır. Yenə qalığıların ən böyüğünü götürür. 4-ə böldükdə qalığda 3 alınır. 5-ə böldükdə 4 alınır və 6-ya böldükdə 5 qalığı alınır. Hansında qalığıların sayı böləndən bir vahid kiçikdir? Ona görə biz bu ən kiçik ədədi tapmaq üçün bizim hansı ki bölündüyü bölən ədədlərimiz var ha baxın bölən ədədlərimiz 2 3 4 5 6 bax bu ədədlərin hər ikisinin bölündüyü ən kiçiyə ədəd tapırıq 2-yə 3-ə 4-ə 5-ə 6-ya bölən ən kiçiyə ədədimiz 60-dır bunların hər birində görürsüz qalığın sayı böləndən bir vahid kiçikdir ona görə biz 60-dan 1 çıxırıq e, bərabər olur 59-a həqiqətən 59 ədədini 2-yə bölsək 1 qalğan olacaq 3-ə bölsək 2 qalğan olacaq 4-ə bölsək 3 qalğanılacaq, 5-ə bölsək 4 qalğanılacaq, 6-ya bölsək 5 qalğanılacaq. Düzgün cavabımız 28-ci sualımız 59. Amma bu digər ədədlərin özünüz də yerinə qoyub yoxlasaz görərsiz ki, bu bütün şərtlər heç birində ödənmir. Ona görə də düzgün cavabımız 59, D variantı. 29-cu sualımız belə bir ədəd verib bizə 9 milyon 900.999-u 99-a bölmək lazımdır. Belə görək nə alınır. 9.900.999 / 99. Bax, birinci 99-u bölük 99-a. Burada iki rəqəm var, onu iki iki rəqəmi ayırdıq burdan. Düşdü bir dəfə yazdıq 1. Sonra növbəti iki dənə sıfır var. O iki dənə sıfır olduğu kimi gətirib qoyduq bura. Sonra 99 iki rəqəmli ədəddir. Ona görə biz iki dənə rəqəmi bölməliyik, gətirməliyik. İki dənə rəqəm Artdığımıza görə bax buradan. Ona görə bir dənə sıfır avtomatik düşəcək bura. Sonra 99 99-a bölük yazırıq 1. Axırda qaldı bir dənə 9. 9 99-a bölünmədiyi üçün bura bir dənə sıfır atırıq. Bax bu yerdə qalan 9 da qalıq kimi düşür bura. Deməli bizim natamam qismətimiz alındı 100010, 10, qalığımız alındı 9. Bizdən də ə, soruşurdu bölməni hesablayın. Tapdıq. Açık sualdı, ona görə cavabı qeyd olunmayıb. 30-cu sualımız ana qızından 23 yaş böyükdür. Ananın yaşını qızın yaşına bölsək, natamam qismət 5, qalıq 3 alınar. Ana neçə yaşındadır? Baxaq. Ana qızından 23 yaş böyükdür. Qızın yaşı olsun x, ana bununla 23 yaş böyükdüsə x+23 olsun. Natamam qismət 5-dir, qalıq 3-dür. Ananın yaşı bölək qızın yaşına. x+23-ü bölək x-a. Bərabər olsun natamam qismət 5, qalıq 3 yazdıq. Burada bizim qaydamız nə təridi? Qalıqlı bölmədə Bölünəndən çıxırdıq həmişə qalığı bərabər olur natamam qismətlə e, bölənin hasilinə. X + 23 - 3 = 5x-ə. Buradan alınır x + 20 = 5x-ə, 4x bərabər olacaq 20-yə. Buradan da x bərabər olar 5-ə. Bax bu x bərabərdir 5 qızın yaşıdır. Bəs anaın yaşı neçədir? Ana qızından 23 çək böyük idi axı. 5 yaş qızım varsa anaın da yaşı olacaq 28. Düzgün cavabımız D variantı 28. Əziz müəllimlər Bununla da 50% kitabında olan qalıqlıq bölmə testlərindən növbəti sualların izahını verdim. Növbəti videolarda isə digər sualların izahına baxacağıq. Özünüzdən məqayət olun. Diqqətinizə görə minnətdaram. Sağ olun, salamat qalın.